Deməli, mən özüm belə səbirsizliklə gözləyirdim bu xanımı. Hər dəfə verilişimizdə qonaqlar gələndə, xüsusilə də aktyor aktrisalar gələndə deyirdim ki, Zaur, elə ki, bax, bir dəfə bu xanım aktrisanı da gəlsin proqramımıza, görmək istəyirəm, onunla söhbət etmək istəyirəm. Bir qadın serialından əminəm ki, çoxlarınız istəyirsiniz məhz o xanımı görmək. Adı da bir qeyri-adidir, təqdim etdiyi obrazları kimi. Müdvər Neymətova gəlir. Xoş gəlmişsiniz, ay Müdvər xanım. Qarşılayaq aktrisamızı. Xoş gəlmişsiniz, səfa gətirmişsiniz. Necəsiniz? Çox sağ olun, təşəkkür edirəm. Şükür, yaxşılıq. Yaxşıdır mı hər şey? Çox şükür. Yaxşılıq. Serialın seti kimi deyil bura. Burada biraz belə görəm, nəsə sıxılma var, həyəcan var. Yox. Artıq ora öz eviniz olub, təbii ki, bəllidir. Birazdan vəziyyət düzələcək. Ən əsas odur ki, bugün sizinlə bol söhbət edəcəyik. Obrazınızdan danışacaq. Mən əminəm ki, orada qalmış belə kiçicik sirlər də olsa, onu bizə güvənib açacaqsınız. İnşallah. Çünki tamaşaçılar da bilmək istəyir, xəbərdar olmaq istəyir. Və mən istəyirəm ki, o dəyərli vaxtımızı itirmədən davam edim. Müdvər xanımlar, deyirəm ki, düz olsun, birdən nəyisə o hərflərin yerini sən salaram. Müdvər xanım, gəlin elə adınızdan başlayaq. Adınızın bir mənasını deyin mənə. Kim bu adı verib sizə? Çətinlik çəkirsinizmi bu adından? Bir danışaq, əvvəli başda ətraflı sizi tanıyaq. Buyurun. Mən əslən Gürcistanlıyam. Adı nənəmin adıdır. Orada var mı belə adı çox insan? Bəli, bəli. Nənəmin adını qoyublar mənə. Heç vaxt eşitməmişdim mən belə adını. Mən burada artıq təhsil alanda biraz problem... Problemlər yaradırdı mənə. Hamının adını çəkirdilər qrupda, bir də mənim adımda qalırdılar ki, deyə bilmirdilər adımı. Axırda özüm ayağa durub deyirdim ki, Müdvər Neymətova, bu mənə. Adımın mənası mut verməkdir. Müdvər deyənə qədər nə qədər adlar deyiblər? Mürvət deyirdilər çox vaxt, münəvvər deyirdilər. Dilə yatımlıdır. Hə, ancaq sonradan öyrəndilər. İncəsənət Universitetini bitirmiş. Bəli, İncəsənəti bitirmiş. Çox gözə Adınızın mənası necə idi, dediniz? Mut vermək. Bizim müəllimimiz var idi Türk Ədəbiyyatı, Aydın adı Aydın. O araşdırmışdı, mutluluq vermək, mut ver. Müdvər mut ver deməkdir. Nə gözəl, əvvə. Yəni, mutluluq verirəm, xoşbəxtlik verirəm bir sözlə. Məncə də o çətinliklərin arasında bir gülüş doğura bilirsiniz. Sizə belə pozitiv əhval ruhiyyəniz var, bunu vurgulamaq istəyirəm. Çox sağ olun. Yəni, insan var ki... Sən onu gülərək görə bilərsən, tanışaraq, belə hamının yanında yaxşı olar, amma elə negativ aurası olar ki, sən istəyirsən qaçsın ondan. Amma insan var ki, o sənə qıcıq verər, amma şəxsi də söhbətdə, yəni siz obrazınızla bunu yaratmışsınız tamaşaçılara qarşı. O qıcıq, amma belə kənarda baxandı, mən tanımam, dedim, görüm həmin xanımdır mı, yaxından baxım. Çünki qrim filan tam başqadır. Və serialda sevildiyinizi hiss edirsinizmi? Bəli, çox. Alırsınız mı o bu havanı tamaşaçılardan, o dəstək var mı? Onu bilək görək, bir aktrisa üçün bu nə qədər özəldir? Təbii ki, çox xoşdur. Çox xoş təsiratlar bağışlayır insana. Harasa gedəndə yaxınlaşırlar, öz sevgilərini bildirirlər. Xoş olur, çox xoş olur. Deyirlər mi ki, heç nə isə dəyişin və yaxud da gözəl Göçək xanımsız bunu etməyin, yaraşmır, niyə normal vəziyyətdə təqdim olunmursunuz? Düzü çox insanlar... Biraz təəccüblənir, elə bilir, həyatda da, yəni, real həyatda da mən belə danışıram, yəni, ləhçədən danışıram. Yaxud mənim göründə deyilər, siz çox fərqlisiniz, həyatda tamam başqasınız, efirdə tamam başqasınız. Təbii ki, bu bir obrazdır, yəni, aktrisa üçün hər obraz yaratmaq normal haldır. Əgər bunu tamaşaçıları inandıracaq dərəcədə yarada bilmişsinizsə, bu peşəkarlıqdan söhbət verir, təbii ki, xəbər verir. Və İrəvan teatrında işləyirsiniz hal-hazırda. Teatrda vəziyyət necədir? Bir balaca donandan sonra həm də truppa rəhbəri siz bilmək. Bəli, truppa rəhbəriyəm, eyni zamanda aktrisa kimi fəaliyyətimi davam etdirirəm. Yeri gəlmişkən burada İrəvan teatrının rəhbərliyinə, İftixar müəllimə və bütün kollektivimizi salamlayıram. Hal-hazırda təmirdədir teatrımız, ancaq belə... Yəni, sizin üçün mövsüm açılmadı da, hə? İnanıram ki, digərləri kimi sevinə bilmirsiniz hələ. Yox, sevinə bilmirik. Çünki COVID-lə mübarizədən sonra bilirsiniz ki, artıq 2 ilə yaxındır ki, teatrlar, kinozallar hər biri qapalı vəziyyətdə idi, amma teatrlar açılanda mən incəsənət adamı olduğum üçün bunu bilirəm ki, aktyor, aktrisaları, rejissor heyəti, ümumiyyətlə, teatrda balaca bir əziyyəti olan qrimyor belə nə qədər sevinir ki, ora açılır, çünki teatr başqa bir aləmdir. Bu, adi söz deyil.
Bir onunla yaşayırlar, o hava havayla yaşayır o insanlar. İnşallah sizin teatr açılsın. Sağ salamat, siz de işinizin başına dönün. Ve ben istəyirəm ki, bir qadın serialından o möhtəşəm görüntüləri hansı ki Müdvər xanım canlandırır, ləhcəsi ilə, əsas da vizajı ilə, o vizaj danışır, şəhər ondan axtarır. Bax, bunların hər biri bir arada bir qadın serialında xanım aktrisamızın təqdimatını bərabər izləyəcək, sonra söhbətimizə davam edək. Bura sənin dədənin mi saraydı? Ölür! Demək olar ki, 80% bizə aiddir. Sana öyrətməyiblər mi? Otağa girəndə qapıyı döyüb girmək lazımdır. Yer çıx, dedən döyü gir. Dedin ki, pərvana gələcək. Abala, çıx! Döyü təzdən qayıb. Buna bax. Kim gələcək? Hə, deyirəm, siz nədən adamsız? Sən qor bir aidənənin oxşuyursan babamın canı. Heç nə verinizə döyün, dana. İlə bilə, hər şeyi bilə kevə bıraxmışsınız. Belə şey olar. Sən qardaşın ölür, qardaşın. Ürəyini yanmayırsan. Sən babamın canı. Yoxsa sevirsən, ürə baxmalarım gedir. Və mən niyə barmamışdınız, ha? Niyə barmamışdınız mən? Mən də gidərdim, dana. Səbiş deyən ev, nə danışırsan sən? Nə səbiş, nə ev? Nə danışırsan, səbər duralla danışırdı ki, öy almaq istəyirmən. Sorsan kimi söhbət dəyişdilər. Dedilər, yaşsan. Ay, durna, başım ağrıdı. Biz əvəzdə baxmağa getməmişik. Ma, bax, dana, alersizə düzünü deyin, dana. Oğuz dedin, kubanikim yoxdur, kubanik dalasıyam. Bir sən, durna, yaxşısı budur, gəl bir dəfəlik sən köç o evə, kubanikimi də özündən apar. Həqli mi? Sən babanda alırım oyu. Ma, bax, gelin dəvə mənə də aparar. Sən Allah, apan bir yabır elə məni. Elə niyə deyirsən, az mən adam bir avrı eləyənəm mi? İxlərim suya salıb çıxartacam, babamın zana, irsən eləməyəcəm. Sen niyə gülürsən, irsən dirirsən məni? Əmək biz deyə. Yaxşı şeylər fikirləş. Yaxşı şeydən də bəbişi nəzərdə tutur. Ay, qız, dur nə? Nə olub, düz deyirəm də nə? Mabıq, düz deyirəm. Sən bəbişi fikirləş. Yat, qalq bəbişi fikirləş. Özünə gələsən, yaxşı olasın. Sən başıma daş düşsün, daş. Daş düşsün. Brilliant daşı yaxsın mənim başıma. Brilliant daşı. Sən ona fikir vermə, mən deyərə qulaq az. Ay, durma. İçəri gələ bir qapını döyü də, bəlkə mən eynimi dəyişirəm. Canım balcım, nə arayarsan? Heç nə. Görürsən ki, oturmuşum. Nə var, nəyə gəlmişsin? Heç nə dedim bilə. Gəlin, baldız, şirin-şirin söhbət eləyək. Durma, sən onu əsəbləşdirəcəksənsə məni, çıx get. Yox, babamın canı səni rüstəndirməyəcəm, o sütürəyəm sıxılır. Nə olur? Nə olasıdır? Totuş bütün günü ilə gəzməklərdə gəzir. Öyüdə tapınmıyır, otur ki, kəlmə söz danışamıyıram, ürəyəm sıxılır. Babamın canı mənim dərdim böyükdür. Müdvər xanım, Durnanın bir tamaşaçı olaraq hansı xüsusiyyətini sevirsiniz və hansı xüsusiyyətinə görə Durnaya hə dediniz? Mənim üçün maraqlıdır. Nəyi tapdınız Durnada? Nəyi var idi? Əslində, ilk dəfə mən dəvət eləyəndə düşündüm ki, mənlik deyil sözün düzü. Dedim, ləhcədən danışmaq biraz narahatçılıq oldu mənə. Dedim ki, bir gün danışa bilir. Amma öz ləhcənizi istifadə edirsiniz. Bəli, Gürcüstan ləhcəsindən istifadə elədim. Adətən elə danışmır. Amma heç yoxdur sizdə belə ləhcə hiss olunur. Universitetdə artıq bizə qadağa qoymuşdular. Səhnə danışığından sonra düzəlir. Bəli. Ona görə biraz düşündüm ki, birdən alınmaz, yəni pis alınar. Biraz onun qorxusu var idi düzü canında. Heç belə obrazınız olmuşdu mu? Biraz yaxın obrazınız. Yox. Niyə birdən-birə bəs sizə belə bir obraz təqdim etdirirsiniz? Bilmirəm. Nəyəsə belə alınır. Dedilər ki, senarini verdilər, dedilər Allah xeyir versin. Dedim, düşünərəm, dedilər, yox. Bunu siz bacaracaqsınız. Yoxu yoxdur, hə? Hə, yox, qəbul eləmirik. Ondan əvvəl mən Oscar Production-dan çalışmışdım. Uçurum serialında. Ondan sonra bu seriala, başqa bir serialada dəvət eləmişdilər. Sadəcə mən Gürcistana getməli olmuşdum. Onun üçün alınmamışdı o iş. Bu dəfə artıq dedilər ki, yox, etiraz istəmirik. Qaçacaq yeri yox. Qaçmaq olmaz, bizimlə çalışacaqsınız. İlk dəfədən sevilməyə başladı və mən özüm sevməyə başladım obrazı.
gördüm ki, hə, alınır. Mən ləhcədən danışanda insanlarda maraq oyandı, sevgi yarandı. Çünki fərqlilik idi seriallarımızda, bəli, filmlərimizdə. Hər kəs öyrəşib ki, hər şey normal, hər şey pafoslu olmalıdır, hər şey belə göstərişli olmalıdır. Yəni, bu insanlar da həyatımızda, ailələrimizdə, evlərimizdə, çevrəmizdə olan insanlardır ki, var belə. Belə rusların bir sözü var da, naiv insan deyirlər. Saf insanlar. Hər şey müdaxilə eləmək istəyir, xəbərdar olmaq istəyir. Sözün doğru mənasında desək, qulağa girir. Ay, mən də bilim, mənə də deyin. Ağzında söz saxlaya bilmir, tez yayır aləmə. Məsələn, ondan ona görə gizlədirlər. Mən ara sıra vaxtım olduqca baxıram. Deyim sizə ki, məhz o obrazınızla həm gülüş, həm də biraz da pozitivliyi verirsiniz tamaşaçıya. Nə qədər gərgin olsan, nə qədər yorğun olsan, belə o durnağın gəlişi, durnağın bir qışqırtısı var. Gələndə hamı deyir ki, ağzınızı bağlayın, danışmayın. Gəldi də xəbəri çatdıracaq. Yəni, var hər nəsildə belə bir adam. Çox sağ olun. Valla sizdən də bu sözləri eşitmək çox xoşdur. Yox, mən olanları deyirəm. Təbii ki, borcumuzdur. Biz də tamaşaçıyıq. Sevildi. Yəni, həqiqətən uğur gəldi. Mən başqa seriallarda da çəkilmişəm. Ancaq bu qədər, elə bir, bu daha çox sevildi. Bilməyəm, insanlara daha yaxın oldu, ruhuna daha yaxın oldu. Ya pozitivlik çox idi onun üçün, bilmirəm. Biraz bu aralarda çox qəmli hadisələr çox olur deyə insanlar biraz gülmək istəyirdi elə bil ki. Həmin dönəmə düşdü. Bəs Müdər xanımın özünün gözlədiyi bir obraz varmı ki, deyirsiniz ki, bax, bu yaşda, bu vaxtda, bu vədədə mən o obrazı canlandırmalıyam, indi eləməyəcəm, sonra nə vaxt eləyəcəm? Varmı belə bir istəyiniz? Hər kəsin ürəyində bir arzusu olur da, məsələn, illər keçir, zaman keçir, deyirsən ki, kaş ki, bu obrazı canlandırardım, vaxt getməmiş. Düzdür, belə. Necə deyim, bu səpkili rolu bu serialdan bitirmək istəyərdim və tamam bir dərəkdə. Bir də yaxşı qanarar versələr, sonra yenə belə bir şey gəlsə. Yalancı olmayaq, hə? Sözünüzdən asmasınlar bizi. Ona görə demədi, demə. Hə, olur, elə bir şey də ola bilər. Yəqin ki, biraz haradasa öz ruhuma yaxında, yəni o da təbii ki... Mən bunu bilmək istəyirəm, öz ruhunuz necədir? Durnayla tamamilə tərs mütənasibsiniz. Bəli, bəli. Həyatda çox sakit insansınız. Bəli, çox sakit. Heç dostlar, rəfiqələr arasında da belə haqqı yolunu. Yox, belə gülüb durna sayağı bir damcı. Yox, yox. Yəni, mən tanıyanlar bilmək. Qocamadın canında yoxdur, əmsal. Yoxdur. Məcbur eləyir ki, ol durnu. Yəni, bizdə çox, hətta mən trupa müdürəmdə bilirsiniz, orada teatrda da çox uşaqlar, uşaqlarımız görəndə, aktorlarımız. Dedim, Müdvər xanım, inana bilmirik ki, bu sizsiniz də, yəni o qədər təəccüblənmişik. Çünki həyatda mən... Müdvərin içində bir müdvər başqa çıxırdı. Birdən durna var, hə? Uğurlar arzularım sizə.